Zəhalbay, Naxçıvanda baş verən hadisələri Naxçıvanın e, siyasi statusuna aydınlırmaq tamamilə yanlışdır. Tutaq ki, Azərbaycan da müstəqil bir dövlətdir. Amma burada korrupsiya var, burada cinay dövlət cinayətləri var. Yəni e, bunun muxtariyyət olması, ya bir rayon olması heç bir əhəmiyyəti yoxdur. Soypadondan gəlir, Naxçıvanda 30 il ərzində cəzasızlıq şəraitində məhdud bir qrup <coughs> Naxçıvan cəmaatını sözün həqiqi mənada kölək vəziyyətində saxlayıb. Bir neçə bir-birinə qohumluq əlaqələri olan adamlar dövlətin bütün yuxarı təbəqələrini zəbt edib. Baxın, bu gün həbs edilən adamlara baxın, bir-birindən bacanaq, bir-birindən quda, bir-birindən nəbirm oğlun ata bu cür əlaqələrdəndir. Mən bir şey deməsəm ki, bu yaxınlarda Azərbaycan Akademiyasının prezidenti seçildi, təyin edildi. Bəli. İsmail bəy. İsmail bəli. Ishabı bəli və üstündən bir qədər keçəndən sonra Naxtavanda o iqtisadi cinayətçilikdə isə Həbərli qardaşlarının oğlunun oğlunun iştiraki ilə bağlı bilisiniz. Çoxlu faklar meydan açan. Bizim dövlətimizin, xalqımızın inşafın qabağını da kəsən məhz bu kadr siyasətidir, yanlış kadr siyasəti. İndi sual olunur. Baxın, bir adamın 4 qardaşı var. Naxtavanda nəhəng iqtisadi cinayətçiliklə məşğuldur. Bir oğlu var. Kim böyük astronomik sürətlə gəlib olub general kömək komitəsində işləyir. 130 milyon 150 milyon dövlətə ziyan vurub. Atası Elm nə akademiyasının prezidenti qoyulub bu yaxınlarda. Atasından soruşurlar ki, oğluna xəbərin var? Xeyr, oğlum xəbərim yox. Öz övladını, öz qardaşlarını, qohumlarını tərbiyə eləyə bilməyən bir adamı Azərbaycan xalqının Elbirlə. Bu nədir? Mühüm bir institutunun rəhbəri təyin etmək nə deməkdir? Bəli. Bu təkcə bu İsa Həbibbəyli ilə bağlı deyil. Bu Azərbaycanda bütün nazirlərin, komitet sədrləyinin və, və s. və s. ilə bağlıdır. Sual olunur. Nəyə görə Azərbaycanda son vaxtlar ifşa oğuldan adamların dövlətə vurduğu ziyanlar yarım milliyyətdən, bir milliyyətdən yuxarıdır? Baxın, zər va 1 milyard bəzi dövlətlərin bir illik dövlət büdcəsidir. Bunu oğurlamaq, bunu Veqdən yaymaq, bunu tutaq ki, mələmsəməyi üçün illərlə vaxt gedir də, bu illər üzünü bu şeylər baş verir. Bəli. İndi burdan mən sual verirəm. Azərbaycanda bu cür halların qarşısını almalı olan, bu cür hallara nəzarət etməli olan, bu cinayətçiləri qoydum qırağa. Bu insanlar niyəcə təhdid daşımlar? Baxın, kömrük və... komitəsi var, naxta, bəs Azərbaycan kömrük komitəsi, naxt onun kömrük komitəsində bu günə qədər Nəyə görə nəzər edəmi bu bir? İkincisi. Zərbək bu günə qədər Naxtəvan Muxtar Respublikasında baş verənlərlə bağlı minlərlə məqalələr yazılıb, bəyanatlar verilib, hadisələrlə bağlı, al-çaldıcı acilərlə bağlı, insanlıq adına yaraşmayan hərəkətlərlə bağlı mətbuatda məlumatlanıb. Bir dövlət orqanı, nə Respublika Prokuroru, nə tutaq Daxili İşlər Naziri, nə dövlət təhlükəsizliyi bundan əvvəlki rəhbərlik Naxçıvanda baş verən hadisələr birinə reaksiya verməyib. Məktubadda gedən bir faktı yoxlamır. Bəlkə də 5 il, 10 il bundan qabaq yoxsa da isə Həbəbəyli oğulu o qədər dövlətə ziyan vurmazdı, həm də o cavan bir adam belə tezliklə də məhv olub getməzdirdi. Atası da bu qədər nüfuzuna zərbə vurmazdı. Düzdürmü? Bəli. Deməli, Azərbaycanda kadrlərə nəzarət, İlam Əliyev özü də bunu etiraf edib ki, Azərbaycanda ya nəzarət yoxdur ya da olduqca zəifdir. Bu qohumluq əlaqələri ilə dövlət orqanlarında təmsil olmaq bizim dövlətimizi içərədən qurt kimi yeyən problemlərdən biridir. İkinci məsələ, bu kadrları təyin edəcək çox təm taraqlı bir bioqrafiya çıxadılar ortalığa. Bu sən demə Oxford-da oxuyub, bu Kalibeyd-də oxuyub. Mənim bir nəvəm var, internetinə. Allah səhpsiz. Aviatsiya üzrə beynəlxalq təkliflərdən 6 dənə sertifikat alıb, özü 9 il də oxuyur yerdən Səmərqəndə idarə etməklə bağlı, texniki Səmərqəndə texniki baxışla bağlı Nəvrəm indi astrofizika ilə məşğul. Onda mən đương deyim ki, mənim nəvəm Oxfordda oxudu, Cambridge-də. Bu cür sertifikatları internetdən oradan-buradan alırlar. Və sonra da məlum olur ki, bunlar bax bu anar vardı, Mədəniyyət Nazir-Müavini Şəhrimov, bəli. Kərim. Nə qədər Azərbaycan dövlətçisinə bir abici təzə kadr kimi təqdim etdilər. Bəh-bəylə təqdim edirlər. Elə deyirlər ki, elə Bəli, maviynini gördüz də, uç e, mavi. E, yox, he bu bu dövlətin üzərində bu eksperimentləri niyə aparırlar? Ağa biz bu adı, bu kadrla tənnumunda biz deyik qardaşım, bu kadrların tənnumu mexanizmi düz deyil. Bunu falancası xarici eladı, onu falancası təqdim eladı. Təqdim edənlərin özünün böyük əksəriyyəti cinayətçidir. Prezidentə kadr təqdimi. Özündən minlərlə qəzetdə ondan günahla bağlı yazılar gedir, onun əməlləri ilə bağlı gündə mətbuatda deyilir. Həmin adamlar Bağışlayın ki, bir rayona icra hakimiyyətinin namizədliyini irəli sürüb və təbii ki, ilhamlı bu adamların hamısı özü şəxsən tanıyabiləcək. Bu nə vaxta qədər bu Azərbaycan dövləti bu cür eksperimental kadro siyasətinə idarə olunacaq?